Bakı şəhəri Nəsimi rayonu Asif Məhərrəmov küçəsində yerləşən Safa Kek un məmələtlər mağazasında təndirçi qadının telefonu oğurlanıb. Oktyobrun 25-i axşam saatlarında mağazaya gələn 2 nəfər oranın işçisi Lətifət Məmmədovanın telefonunu gizli şəkildə talayıblar. Belə ki, qabaqçadan əl biri olan şəxslərdən biri qadının diqqətini yayındırıb. Bu zaman digər şəxs təndirçinin telefonunu götürərək çörəklə birgə ordan uzaqlaşıb. Hadisə ilə bağlı Lətifət Məmmədova Semiray rayon polis idarəsinin 19-cu polis bölməsinə müraciət edib. Hazırda əməliyyat axtarış tədbirləri həyata keçirilir.